Hörmətli izləyicilər, bildiyiniz kimi artıq 11-ci siniflərin buraxılış imtahanları keçirilir. Həmçinin qəbul imtahanları 1-ci və 4-cü qruplar üzərə keçirilir. Bununla bağlı Dövlət İmtahanında müəyyən məlumatları var ki, bir müddət yoxlama üçün lazım olacaq. Mən istərdim həmin proseslə bağlı, valideynlərin narahatlığı ilə bağlı, abituriyentlərin həyəcanla bağlı təhsil eksperti Kamran Əsədovdan müsahibə alaq ki, nə zaman açıqlanacaq və valideynlər həmin periodu gözləyəcəklər. Ballar açıqlanandan sonra necə olacaq? Toplama prosesi, həmçinin imtahanın ikinci dəfə imtahan verilməsi prosesi necə olacaq? Aktual bir mövzuya toxunduğunuz üçün təşəkkür edirəm. Bəli, izləyicilər üçün çox narahatlar. Bildiyiniz kimi 2019-cu ildə ali məktəblərə qəbul imtahanları iki hissədən ibarət olaraq həyata keçirilir. Birinci imtahanın şərti birinci mərhələ adlandırdığımız hissə eyni zamanda 11-ci sinifdə oxuyanların buraxılış imtahanı hesab olunur və aprel ayının 7-si, 14-ü və 21-ində hal-hazırda 11-ci sinifdə oxuyan uşaqlar qəbul imtahanı veriblər. Aprel ayının 28-ində isə 5-ci ixtisas qrupunda təhsil alan şəxslər yenə imtahanın birinci mərhələsində iştirak edərək imtahan veriblər və onların imtahan nəticələri hələ də açıqlanmayıb. Amma bütün izləyicilərin nəzərinə çatdırım ki, son 3 gün ərzində, yəni yaxın 3 gün ərzində Dövlət İmtahan Mərkəzi tərəfindən aprel ayının 7-sində keçirilmiş imtahanların nəticələri açıqlanacaq. Qeyd etdiyim kimi, imtahanların nəticələri mərhələ-mərhələ açıqlanacaq. Bilirsiniz ki, 7 apreldə məhz Bakı şəhərində keçirilən imtahanlar olmuşdu. Yəni Bakı şəhər məktəblərinin buraxılış imtahanları və eyni zamanda qəbul imtahanlarının birinci mərhələsi keçirilib. Bu qədər vaxtın uzanmasının səbəbi ondan ibarətdir ki, birinci mərhələdəki test tapşırıqlarını yoxlama tələb edirdi. Yəni onlar yazı üsulu ilə yazıldığına görə indiyə qədər ki imtahanlarda birbaşa ancaq variant qaralamaqla, seçməklə imtahan prosesi həyata keçirilirdisə, artıq bu ildən etibarən yazı tələb edən, yazı işi tələb edən test tapşırıqları var və onların yoxlanması müəyyən vaxt tələb edir. Çünki imtahan prosesində 100 mindən çox şəxs iştirak edib və onların cavablandırdığı 85 sualın böyük əksəriyyəti yazılı olduğuna görə məhz aprel ayının 7-sində keçirilən imtahanların nəticələrinin may ayının 21-nə qədər açıqlanması nəzərdə tutulur. Bu imtahanın birinci mərhələsidir. İkinci mərhələsi isə may ayının 12-sində keçirilmiş 1-ci və 4-cü ixtisas qrupunun imtahanlarıdır. Onların da imtahan nəticələri 2 həftə ərzində açıqlanacaq. Yəni may ayının 12-sində imtahan vermiş abituriyentlərin imtahan nəticələri ümumilikdə may ayının 25-inə qədər açıqlanacaqdır. May ayının 19-unda imtahan verənlərin nəticələri iyun ayının 4-ünə qədər açıqlanacaq. Bundan sonra isə qəbul imtahanında həm birinci mərhələdə, həm ikinci mərhələdə topladıqları ballar cəmlənəcək. Yəni aprel ayındakı imtahanla may ayındakı imtahan nəticələri yekunda toplanacaq. Əgər yekun nəticə, yekunda toplanan bal abituriyentləri qane etməsə, onlar yenidən imtahanda iştirak edə biləcəklər. Yəni onlar yalnız imtahanın ikinci mərhələsində, yəni ixtisas qruplarından imtahan verəcəklər. Bunun üçün isə onlar may ayının 30-undan İyun ayının 10-una qədər Dövlət İmtahan Mərkəzində saytına daxil olacaqlar və orada ödənişli olaraq növbəti imtahanda 40 manat ödəməklə iştirak edə biləcəklər. Yenə də deyirəm, əgər onların birinci mərhələdə topladıqları bal olaraq qane etməsə, o zaman ikinci imtahanda iştirak edib etməmək o könüllüdür. Yenə də deyirəm, hər kəs bunda iştirak edə bilər. Çünki onların birinci imtahanları pulsuzdur, yəni onların xidmət haqqları dövlət büdcəsinin vəsait hesabına ödənilir, amma əlbəttə ki, bəli, yenə qeyd etdiyim kimi, ikinci imtahanda iştirak edib etməməyin ümumi nəticə təsiri yoxdur. Əgər siz birinci imtahanda yüksək bal toplasanız, ikincidə zəif toplasanız, bu sizin ikinci imtahan nəticənizi götürməlisiniz deyil. Qəbul imtahanında ən çox bal topladığınız imtahan sizin üçün əsas götürüləcək. Qeyd etdiyim kimi, kimisə, yəni artıq yenə də deyirəm, bütün imtahan nəticələri may ayının 30-una qədər açıqlanacaq və artıq siz ikinci imtahanda iştirak edib etməməyi özünüz müəyyənləşdirəcəksiniz. Ola bilər ki, kimsə tam şəkildə proqramı bitirməyib, yaxşı təkrarlamayıb. Bu verilmiş bir şansdır. Biz bundan əvvəlki illərdəki imtahan nəticələrini təhlil edəndə görürük ki, ikinci imtahan nəticələri birinci imtahanla müqayisədə daha yüksəkdir. Çünki onların hazırlaşması üçün daha çox vaxt lazım olur. Onlar daha imtahan prosesinə praktik olaraq məlum olurlar. Çünki bu illər eyni zamanda təkcə cavab kartları, eyni zamanda cavab vərəqi də var. Uşaqlar üçün bu yeni tipli imtahan, yeni model olduğu üçün tam şəkildə belə deyək ki, üsul və vasitələri bilmirlər. Ona görə də tövsiyə edirəm ki, burada 40 manat o qədər də böyük bir vəsait deyil. Həmin imtahanda da iştirak etməklə öz şanslarını daha da artıra bilərlər.